Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aparıcı Füsali Əlizadə ATV kanalından ayrıldığını açıklayıb. Axşam Nöqtası haber verir ki, o əmək kitabçasının görüntüsünü yayımlayarak kanaldan öz isteği ile getdiyini bildirib. 20 illik əməyim olan Ata Ocağı Qədər Doğma Əziz ATV telekanalından öz isteğimle ayrıldım. 2 aydır bilib bilmədən yazanlar bilin ki, münasibətlər hörmətli, qərarlar saygı duyularak gözəldir. Biz de belə ayrıldık, çünkü mən qərarlarımı verərkən nə şişi, nə kebabı bada verirəm. Tezliklə görüşərik. Qeyd edək ki, Büsaliyyə sözü gedən kanalda 7 canlı verilişini aparıcılıq edirdim.